Hər vaxtınız xeyir dəyərli YouTube izləyicilərimiz. Videonun sonunda kanala abunə olmağı, videonu bəyənməyi və bildiriş butonunu aktivləşdirməyi unutmamağınızı hər birinizdən xahiş edirik. Avqustun 18-dən etibarən ictimai yaşa obyektlərində müştərilərə açıq hava şəraitində xidmət göstərilməsinə icazə verilir. Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəllabad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Goranboy, Göygöl rayonlarının ərazisində elan edilmiş sərtləşdirilmiş karantin rejimində dəyişiklik haqda qərar qəbul edib. Nazirlər Kabinetinin müvafiq qərarı ilə 2020-ci il 18 avqust tarixindən etibarən ictimai yaşa obyektlərində müştərilərə açıq hava şəraitində xidmət göstərilməsinə icazə verilir. Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəllabad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Goranboy, Göygöl rayonlarının ərazisində ictimai yaşa obyektlərində, eləcə də restoran, kafe, çay evləri və bu kimi digər məkanlarda müştərilərə açıq hava sahəsində yerində xidmət saat 09:00-dan 22:00-ədək həyata keçirilir. Bu qərarın məqsədləri üçün ictimai yaşa obyekti dedikdə yeyinti məhsullarının istehsalı, emalı, satışı və istehlakının təşkili ilə əlaqədar xidmət fəaliyyətini həyata keçirmək məqsədi ilə istifadə edilən əmlak kompleksi nəzərdə tutulur. İctimai yaşa obyektinin açıq hava sahəsi dedikdə ən azı 3 tərəfdən bütövlükdə hava axınını tam açıq sahə və ya üzəri tam açıq sahə nəzərdə tutulur. İctimai yaşa obyektlərinin giriş-çıxışlarında, kassalarda dezinfeksiya məhlulundan istifadə imkanı, o cümlədən dezinfeksiya məhlulundan istifadə üçün müvafiq qurğuların yerləşdirilməsi və həmin qurğuların işlək vəziyyətdə olması təmin edilməlidir. Qərara əsasən, fəaliyyətinə icazə verilən ictimai yaşa obyektlərinin fəaliyyəti mövcud qaydalara, sanitariya normalarına və metodiki göstərişlərin tələblərinə uyğun təşkil olunur. Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəllabad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Goranboy, Göygöl rayonlarının ərazisində elan edilmiş, sərtləşdirilmiş karantin rejimində dəyişiklik haqda qərar qəbul edib. Həmin rayonların ərazisində ictimai yaşa obyektlərində, eləcə də restoran, kafe, çay evləri və bu kimi digər məkanlarda müştərilərə açıq hava sahəsində yerində xidmət saat 09:00-dan 22:00-ədək, qəlyan avadanlıqlarından istifadə və hər bir masa arxasında 6 nəfərdən artıq toplaşmaq istisna olmaqla həyata keçiriləcək. Hazırda iri ticarət müəssisələrinin açılması ilə bağlı yekun qərar yoxdur. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev deyib. O bildirib ki, mərhələli şəkildə açılmalara gedilir. Növbəti məqama keçidlə bağlı qərarlar qəbul edilir. Vətəndaşların ictimai fəallıq və qaydalara nəzarət etməsindən asılı olaraq, növbəti vaxtlarda bununla bağlı qərar qəbul ediləcək. Toylarda yalnız qida qəbul edilmir. Yalnız masa ətrafında yemək yeyəndə maskalardan istifadə edilməyə bilər. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva deyib. O bildirib ki, yaşa məsələləri ilə bağlı açılmalar açıq havada toyların keçirilməsini əhatə etmir. Rayonlara gediş-gəlişin açılması müzakirə edilir. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev deyib. O bildirib ki, yekun qərarla bağlı məlumat vermək hələ tezdir. Rayonlarda olan epidemioloji vəziyyət çox incəliyi ilə araşdırılır. Görünən odur ki, hətta rəsmi eyzamiyyətlər çərçivəsində müvafiq səfərlərin həyata keçirilməsi həmin rayonlarda yoluxma sayına təsir göstərir. Bu məqamlar araşdırılır. Rayonlar məsələsi növbəti dəfə müzakirə mövzusu ola bilər. Peyvəndlərin tətbiq olunması ilə digər kütləvi xəstəliklərin də qarşısı dünyada alınıb.
Bunu Nazirlər Kabineti yanında operativ qərargahın briefingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev deyib. O bildirib ki, peyvəndlərin əlçatanlığı səviyyəsində beynəlxalq təsisatlarda mövcuddur. Azərbaycan da bu təşəbbüslərdə yaxından iştirak edir və prosesləri yaxından izləyir. Dünyada müxtəlif regionlarda, müxtəlif dövlətlər tərəfindən peyvəndlə əlaqədar işlər aparılır. Rusiyada aparılan işləri də biz yaxından izləyirik. Beynəlxalq səviyyədə tam səviyyədə təsdiq edilmiş peyvənd bazara çıxarılanda Azərbaycan da bu peyvəndin alınması üçün işlər aparacaq. Təhsil müəssisələrinin açılması məsələsi araşdırılır və öyrənilir. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın briefingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev deyib. O bildirib ki, digər ölkələrin təcrübələrinə müraciət edilir. Çox sevindirici haldır ki, Təhsil Nazirliyi tərəfindən təşkil edilən forumlarda valideynlərin, ekspertlərin iştirakı ilə bu məsələ müzakirə edilir. Yekdil qərar barədə danışmaq hələ çox tezdir. Burada peşə məktəbləri, orta məktəblər, ali təhsil məsələləri ilə bağlı qaydalar tətbiq olunmalıdır. Digər ölkələrdə də bu məsələ ciddi müzakirə edilir. Hətta bəzi ölkələrdə məktəblərin bir qədər gec açılması məsələsi də müzakirə olunur.